Əziz balalar, sizə Azərbaycanın bütün uşaqlarına, bütün gənclərinə sağlam həyat və xoşbəxt gələcək arzulayıram. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası tərəfindən 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü ilə əlaqədar Sən də hüquqlarını tanı mövzusunda master-klass təşkil olunub. Konfederasiyanın Əmək və Sosial Münasibətlər Akademiyasının İxtisas Artırma və Kadrların İnkişafı Mərkəzində keçirilən tədbirdə Həmkarlar İttifaqı üzvlərinin övladları iştirak ediblər. Əvvəlcə uşaqlara akademiya haqqında məlumat verilib. Əmək və Sosial Münasibətlər Akademiyasının rektor vəzifəsini icra edən Yusif Ağayev və Konfederasiyanın şöbə müdiri Bənövşə Babayeva azyaşlara salamlayaraq onları bu əlamətlər gün münasibətilə təbrik edib, gələcək təhsil həyatında nailiyyətlər arzulayıblar. Tədbirdə uşaq hüquqları ilə bağlı təqdimat olub. Dövlətimizin uşaqlara göstərdiyi diqqət və qayğıdan bəhs edən videoçarx nümayiş etdirilib. Sonra tədbirdə uşaq hüquq və azadlıqlarından danışılıb. Onların qorunması istiqamətində ölkəmizdə həyata keçirilən tədbirlər barədə məlumat verilib. Vurğulanıb ki, dövlətimizin başçısı cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda uşaq hüquqlarının qorunmasına xüsusi əhəmiyyət verilir. Onların sağlam, hərtərəfli, vətənə layiqli övladlar kimi böyümələri, təhsil almaları üçün hər cür şərait yaradılıb. Həmçinin uşaqlara müstəqil, suveren, qalib Azərbaycan vətəndaşı olaraq ölkəmizin gələcək inkişafı naminə çalışmaq, bunun üçün yaxşı oxumaq, biliklərə yiyələnmək tövsiyə olunub. Eləcə də master-klassda iştirakçılara mövzu üzrə tapşırıqlar verilib, uşaqlar tərəfindən qrup işləri yerinə yetirilib. Sonda uşaqlara sertifikat və hədiyyələr təqdim edilib. Burada çoxlu dostlar qazandım, məlumatlar edindim. Məsəl üçün, hüquqlar haqqında, uşaqların hüquqları haqqında daha çox məlumatlar qazandım. Məmmə də bizə çox gözəl məlumatlar verirdi. Tədbir çox yaxşı idi. Hər bir uşağın hüquqları haqqında bir çox bilgilərlə yiyələndim. Həmçinin uşaqların fikirlərini dinləməklər də məncə çox əla idi. Həm də yaxşı kitablar hədiyyə etdilər. Bugünkü təlimimizdə çox maraqlı məlumatlar aldıq və mütləq bu məlumatları dostlarımla bölüşəcəyəm. Qəşəng təlim keçdi, çoxlu dostluqlar qazandım, bu təlimlər yenə də davam edəcək.